Salam uşaqlar, bugün də bizim əl işimiz var. Onun üçün biz nədən istifadə edirik uşaqlar? Mətbəx məhrəbəsi deyilən bir şey var. Uşaqlar salfetkadır, ananız bilir. Yəni məhrəbə üçündür, amma kağız məhrəbə üçündür. Bunun ortasıdır uşaqlar. Salfetkanın özü işlənir, ortası qalır. Bundan deməli biz qələm qavı düzəldəcəyik uşaqlar. Deməli, neynəməliyik? Baxaq görə neçədir? Ölçək və ölçürük. Tak. Deməli, bunu rus dilində futulka deyirlər. Uşaqlar da bilmirəm. Yəni, Azərbaycan dilində, yəni düzün bilmirəm nə deyirlər. Amma rus dilində futulkadır. Həmi tualet kağızında olur. Tualet kağızında əlbəttə ki, balaca olur. Yəni, ondan varsa, əlbəttə ki, mən kəsməli olacağım bunu. Çünki uzundur. Amma tualet kağızının içindən çıxan balaca olur. Laf gözəl olur. Yəni, kəsmək lazım olmayacaq sizə. Hazır iki dənəsi bizə lazımdır. Varsa, çox gözəldir. Amma mən bunu kəsməli olacağım. Yəni, kim də uzundursa kəsərik, kim də varsa balacalara illa gözəl. Deməli, neynəməli? Uşaqlar, mən ölçürəm burada 20,5, haradasa 27-dir, amma çox uzun olar deyə mən deməli 10 santı edirəm. Uşaqlar, 10 santı birin. Biri böyük, biri biraz uzun, biri gödək də ola bilər uşaqlar. Orada fərq eləməz. Yəni, mən 10-dur deyə. Burada birin 10 kimi, deməli, bax belə karandaşla düzgün şəkildə kəsmək üçün uşaqlar bunu edirəm ki, əyri getməsin. Aha, 10 sandıdır, yəni biri, deməli, 2 dənə olacaq uşaqlar. Ona görə də mən ikisini kəsməli olacağım. Yəni, sizdə də bıçaqla da əlbəttə ki, əlinizi kəsə bilərsiniz, edə bilmirsinizsə, onu valideynlərdən, yəni, xahiş edin, kömək etsin sizə. Və birində 11 edirəm. Uşaqlar, biri biraz uzun olsun birindən. İstəsəniz, eyni də edə bilərsiniz, orada problem deyil uşaqlar. Yəni, öz ürəyinizə görə eləyə bilərsiniz. Deməli, burada da 11. Aha, 11 qalanları da kəsəri bizə lazım deyil uşaqlar. Aha. Bax, belə. Deməli, ondan sonra kəsirik buradan və buradan uşaqlar. Ya uşaqlar, bunları bu, deməli, kəsdim. Aha, başqa bizə nə lazım olacaq? Uşaqlar, bax, belə bir karton kağızıdır. Bir karofka olsun, hansısa bir karofkadan da 17 santıdır. Və burada da 14 santıdır uşaqlar, yazmışam. Bunu da, yəni, qalın olmalıdır. Karton olsa uşaqlar kartonla da onu, deməli, üstün kleləmək olur. Mən də ağına edirəm uşaqlar. Deməli, belə kartonla gərək tam üstün kleyliyə, adi karandaş kleylə uşaqlar. Deməli, qoyursunuz belə. Ortalama qoyun onu və ondan sonra, bax belə, çünki bu tərəfləri də qatlanacaq uşaqlar. Və buradan kəsək və düzgün bir, fərqi yoxdur uşaqlar, mən ağ karton istifadə etdim, siz də başqa rəngdən də istifadə edə bilərsiniz, albüm kağızından da edə bilərsiniz, amma istəsəniz illa 2 karton olsun, çünki belə olmalıdır da uşaqlar. Bu tərəfi çox belə, yəni ağır olmalıdır ki, yəni qələm zad qoyanda aşmasın deyə ona görə kartonla edirəm. Mən uşaqlar gəlin onu da kəsək və yapışdıraq. Uşaqlar kəsdim kartonu. İndi neynəməli uşaqlar? Aha, biz kleyləyirik bu kartonu. Elə karandaşla, kley karandaşla. Üstündən keçin uşaqlar. Hansı, bəlkə sivikliyiniz varsa, yəni duru kleyb və olsa, ondan da olar eləmək, yəni fərqi yoxdur. Hansı kley varsa, ondan yapışdırın ki, yapışsın. Həmi bizdə görünüşü də gözəl olmalıdır uşaqlar, ona görə də. Və bu qıraqların da biz, deməli, düzgün şəkildə kleyləməliyik uşaqlar. Amma qıraqların əlbəttə ki,
kəsməliyik belə. Buradan belə. Aha. Klei tam qurumu uşaqlar. Nə bunları bu deməli vəziyyətdə kleyləyirsiniz ki, sonra tam gözəl olsun deyə. Bax belə uşaqlar. Gəlin onları da edək. Bəli uşaqlar, indi kley eləmişəm. Bilirsiniz ki, kley o qədər də indi gərək vaxt, zaman ola, ona görə kley elədim. Bu tərəfinə də hansı bir rəngdə olsun, kağız çünki arxa tərəfi pis görünməsin deyə, səliqəli şəkildə olsun deyə deməli kley elədim uşaqlar. Və indi qaldı bu futulqaları. Bu futulqaları əlbəttə ki, biz kley eləməliyik. Onun üçün ya super kley olmalıdır, ya da silikon kley olsun. Amma birincidən bunları, deməli, rəngli kağızla kim hansı rəngdə istəyər uşaqlar? Kim hansı rəngdə istəyər? Mən məsələn birini sarı edeyim. Bax belə, ölçürsünüz nə qədər lazımdır sizə. Yəni, boyuna görə. Bax belə. Və buradan haradasa bizə lazımdır uşaqlar. Siz də özünüzdə ölçün. Aha. Və axıra kimi kəsin. Bax, belə uşaqlar. Olsun düzgün. Aha. Və kəsək. Və uşaqlar kəsdik. Və gəlin onu kleyliyə. Uşaqlar, bax belə. Əlbəttə ki, kley ilə, adi kley ilə düzgün bir şəkildə uşaqlar. Aha. Bax, belə. Ya, axıra kimi uşaqlar düz kley eləyirsiniz. Çünki görüntü də gözəl olmalıdır uşaqlar. Aha. Bax, belə düz axıra kimi uşaqlar gətirir. Deməli, kleyləyirsiniz ki, tam gözəl görünüşü olsun uşaqlar. Aha, biraz da əlinizdə dursunuz ki, yaxşı yapışsın uşaqlar. Və uşaqlar, bunları mən görürsünüz ki, ikisində birin açıq yaşıl, birin də deməli sarı etdim. Və burada mən istəyərdim ki, uşaqlar biraz belə deyək, şirin görsün deyə smiliklərim. Yəni, gözün qaşında edə bilərik uşaqlar. Amma birinci əlbəttə ki, karandaşla uşaqlar burada deməli gözlərin çəkək uşaqlar. Birinci karandaşla çəkin. Ondan sonra da flomasterla da edə bilərsiniz. Düzəldin harada. Məsələn, biraz səhv gedirsə, eybi yoxdur uşaqlar. Bax, belə güləyən olsun. Burada kirpiklərini də edə bilərsiniz. Belə. Gözlərim. Aha. Burada da uşaqlar, bu da gülümsəyən olsun uşaqlar. Belə. Və əlbəttə ki, onu flomasterlə biz qəşək şəkildə rəngli qoy, gözəl görüksün uşaqlar. Uşaqlar, belə bir şəkillər alındı, düzdür, rəssam deyiləm. Yəni. Aha, indi uşaqlar, bunları ya silikon kley ilə, ya da super kley ilə yapışdıra bilərsiniz uşaqlar. Mən, deməli, silikon kley ilə, deməli, yapışdıram uşaqlar. Belə. Aha. Çox düzgün şəkildə, deməli. İstədi silikon kleyi işlətdiysən uşaqlar. Biraz diqqətli olun ki, əlinizi yandırarsınız. Ya da böyükləri, deməli, xahiş edin ki, onlar kömək etsin uşaqlar. Deməli, buradan belə olsun.
olsun. Bax belə. Ya uşaqlar, bunu bax belə. Deməli, klik elədim uşaqlar. İndi bunlar qələm qabıdır. Mən də istəyirəm, indi biz düzəltdiyimiz bloknotdur, məsələn telefondur. İstəyirəm ki, telefonda məsələn burada qoymaq üçün bir yer olsun. Ona görə də bura üç künc kimi deməli kağızdan düzəldəcəyik ki, telefonda qoya bilərsiniz, hansısa bir videoda baxa bilərsiniz uşaqlar. Çox gözəl alınar. Gəlin indi götürək, mən də istəyirəm ki, rəngbərəng olsun deyə. Aha, deməli bir qırmızı, bir də bənövşəyi rəngdə götürək. Və uşaqlar, bunu nə tər bölürsünüz? Bunu götürüm, qoyun bura. Aha, uşaqlar, 2 sm-dən götürək. Deməli, burada 2 sm-dən götürsək, bizə bəsdir uşaqlar. Bax, belə. 2 sm-dən götürürük. Düz axıra kimi uşaqlar uzunasına kəsirik. 2 santadır. Uzun, deməli, eni. Bəli, uşaqlar, indi kəsmişəm. 2, tak, eni 2 santimetrdir. Və 2 santimetrdən baxırsanız 2 santadır. İndi başlayırsınız qatlamağa uşaqlar. Bax, belə. Axıra kimi uşaqlar qatlayın. Mən də uşaqlar, hamısını göstərmirəm, çünki videonu montaj etmirəm deyə izah edə çox biraz çətindir, əlbəttə ki. Aha. Ona görə də hər bir, məsələn, klik eləyən vaxtı ya da kəsən vaxtı göstərmirəm uşaqlar, çünki həmi vaxt gedir, həm də onu siz bilirsiniz, neynəmək lazımdır. Və axıra kimi uşaqlar, bax belə, deməli, qatlamalısınız. Və o, uşaqlar, bunu qatladım, açıram. Bir dəfə tərsinə də. Qıraqları bilinsin, çünki biz üç künc düzəltməliyik. Uşaqlar, ona görə də bir dəfə belə qatladınız, bir dəfə də belə küncləri görüşsün. Bizə üç künc lazım olacaq. Triuqolnik. Aha. Belə uşaqlar. Və nə edirik uşaqlar? Başdakı yapışdırırıq kvadratımızı. Kvadratımızı yapışdırırıq deməli. Bura. Всё. İndi biz nə etməliyik uşaqlar? Deməli bizdə 3 künc almalıdır. Necə? Bax belə uşaqlar. Bax belə 3 künc olmalıdır bizdə. Görsünüzmü evcik kimi? Bir də göstərirəm uşaqlar. Bax belə. Aha, gətirdiniz bura. Bir dəfə də burada klik eləyək. Tam divi çox yaxşı şəkildə otursun. Yəni, çünki onu da silikon klik ilə, deməli, kardona yapışdıracaq deyə. Ona görə də bunu bu şəkildə, üç künc şəkilində biz etməliyik uşaqlar. Aha, gözəl şəkildə yapışdırım uşaqlar. Da mən tələsirəm deyə. Gərək buna vaxt ola, siz də arxın, deməli, divini o qədər gözəl yapışdırsınız ki, yəni problem olmasın. Düz axıra kimi uşaqlar, burada da bu balacadır deyə kəsirəm mən. Bu lazım deyil və bunu da yapışdırıq. Bax belə. Bax belə uşaqlar. Oldu 3 künc. Qırmızında eyni şəkildə uşaqlar, biz 4 künc düzəltməliyik uşaqlar. Uşaqlar, eyni şəkildə də qırmızını eləyirik. Deməli, 3 künc olmalıdır. İstəyirsiniz, qıraqların, deməli, kliyeliyə gətirə bilərsiniz düz axıra kimi uşaqlar. Əlbəttə ki, ikisini də düzəltdi. Uşaqlar, indi silikon kliyindən kliy eləyirik biraz bir-birindən aralı olsun. Məsələn, telefon zad qoyulanda tam rahat görürsün deyə. İndi sizdə, bax belə, bax belə, onlar düz uşaqlar. Çünki onda laf gözəl görükər. Bax belə. Bunları kliy eləyirəm uşaqlar. Silikon kliyinə.
aldım. Olsun. Tam koy tutsun uşaqlar tələsmə. Və məndə istəyirsiniz orada da uşaqlar mənim belə smayliklərim var hazır. Onları da yapışdıra bilərəm. Mən üstlərinə siz də istəsəniz smaylikləriniz varsa əlbəttə siz də smaylik yapışdıra bilərsiniz. İstəyirsiniz qələmlə də çəkə bilərsiniz uşaqlar. Mən də bunu bu şəkildə yapışdıraram uşaqlar. Bax belə. Çox gözəl görükər uşaqlar. Bax belə. Və belə uşaqlar. Bax belə görünüşü var. Yəni telefon istəyirsinizsə, telefon istəyirsinizsə, məsələn, bloknotunuzu da qoya bilərsiniz. Bax belə işinizi görə bilərsiniz. Görün nə gözəldir uşaqlar. Xoşunuza gəlirsə əlbəttə ki, like atın, abunə olun uşaqlar. Və də belə adi bloknotunuzu da qoya bilərsiniz. Yəni hər şey uşaqlar. Gözəl edə məsələn telefondur. Bir iş görəndə nə isə məsələn rus dilini öyrənəndə əlbəttə ki, hər şey əlinin altında olsun. Bax belə uşaqlar, sağ olun, görüşərik.